Azərbaycan regionun əsas nəqliyyat mərkəzinə çevrilib. Bu fikirlər Bakı Mühəndislik Universitetində keçirilən Azərbaycan Beynəlxalq Nəqliyyat Sistemində hədəflər və perspektivlər mövzusunda Beynəlxalq Elmi Praktik Konfransla səslənib. Konferans Azərbaycanın həyata keçirdiyi beynəlxalq nəqliyyat layihələrindən bəhs edən filmin nümayişi ilə başladı. Təhsil Nazirliyi və Bakı Mühəndislik Universitetinin birgə təşkilatçılığı ilə keçən tədbirdə universitetin rektoru Havar Məmmədov dedi ki, konferansa yerli alimlərlə yanaşı xarici ölkələrdən də məqalələr göndərilib. Konferansın əhəmiyyətindən danışan rektor bildirdi ki, əsasını ümummilli lider Heydər Əliyevin qoyduğu müasir iqtisadiyyatın inkişaf strategiyası Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Ölkəmizə həyata keçirilən iri logistika layihələri də iqtisadiyyatımıza mühüm töhfələr verib. Nəqliyyat, rabitə və yüksək texnologiyalar nazirinin müavini Elmir Vəlizadə isə bildirdi ki, bugün Azərbaycanın nəqliyyat sektorunun inkişafının əsasını infrastrukturun inkişafı, keyfiyyətin yüksəldilməsi və xidmətin əlçatan olması təşkil edir. Şərqlə qərbin, şimalla cənubun kəsişməsində yerləşən ölkə, Bakı-Tbilisi-Qars dəmir yolu kimi iri beynəlxalq nəqliyyat layihələrinin təşəbbüskarı və iştirakçısıdır. Yeni Bakı Beynəlxalq Dəniz Ticarət Limanı da region üçün nəqliyyat və logistika sahəsində yeni imkanlar yaradır. Digər çıxışlarda bu sahənin hazırki inkişaf səviyyəsindən, logistika sahəsində xarici ölkələrlə olan əməkdaşlıqdan və birgə həyata keçirilən layihələrdən danışıldı. Konferans oktyabrın 5-nə dək davam edəcək. Ramin Qurban, Zaur Dadaşov, Ruslan Həsənov, xəbərlər.